da basın o torpağa. Orada şehit nefesi var. Qan qarışmış o palçıqda sönmüş şehit həvəsi var. Qurban olum yavaş gəzin. O dağlarda, o daşlarda qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq. Bən xucaqlı sən balamı. Axı güllə dəymiş şəhidimin evdə körpə balası var. Bütün olmuş vətənimin yarsız qalmış gəlini var. Gecə yarısı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün, yavaş salın siqnalları. Bir ananın, bir atanın bala deyən naləsi var. Bala deyən naləsi var. Düşün məni, dinlə biraz. Düşün məni, dinlə biraz. Yavaş. Ərin son nəfəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Keçsə də çox uzun zaman. Düşmənə bir ədən ama. O ordunun məhkəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağım, mən yetim qalan uşağım, mən odu sönmüş ocağın, mən namusu Qarabağın, şah babamın nəvəsiyəm, bugün torpaq altında yatan həmin şəhidin səsiyəm, şəhidin səsiyəm. Adları olub dillərdə əzbər, düşmənə olublar həm iti xəncər, yoxdur onlara tay, onlara bənzər. Damarda axan qandı şəhidlər. İstəsən yerindən oynadar dağı. Çəkdilər düşmənə bil ki qəm dağı. Canından keçər verməz torpağı. Pozmaz peymanı andı şəhidlər. Damarda axan qandı şəhidlər. Qandı şəhidlər. Ey əziz şəhidim, şad olsun ruhun. Sənin cürrətinə bozlu duyurdum. Zəfər sevinci yaşattın bizə, əhdinə əzminə mən qurban olum. Dəmir yumruğuna, diç duruşuna, gözünə, qaşına, yaraşığına, yatdığın torpağın hər qarışına, o ölməz adına mən qurban olum, mən qurban olum. Aslanlar gücü var dizimdə mənim, şimşəklər toqquşar gözümdə mənim. Axtar həqiqəti sözümdə mənim. Tuncam, qranitəm, poladdan bərkəm. Yurdum Azərbaycan, türk oğlu türkəm. Palıd tək söykənsək çiyin çiyinə, həddinə dil açıb düşmən öyünə. Qurtlar çaqqalları almaz eynə, qalalar içində alınmaz ərkəm. Yurdum Azərbaycan, türk oğlu türkəm. Mənə diktə etmə, ay adam indi, azadlık yolunda inadam indi. Poladam, Feridem, Muradam indi. Mübariz qeyrətli özünü dərkəm. Yurdum Azərbaycan, türk oğlu türkəm. Bacarsan kişi tək danış mənimlə. Vətən sevgisində yarış mənimlə. Həm ləzgi, həm avar, talış mənimlə. Gör neçə millətə vətəndir ölkəm. Yurdum Azərbaycan, türk oğlu türkəm. Əbədi yaşardır qurduğum dövlət, üç rəngli bayrağım yurduma zinət. Sadəyəm, içimdə olmaz xəyanət, dosta sədaqətli yağıya görkəm. Yurdum Azərbaycan, türk oğlu türkəm. Yurdum Azərbaycan, türk oğlu türkəm. Qış günündə üzdə çiçək acıdıran, gecəmizə gün ışığı saçdıran, yağıları el obadan qaçdıran, bu zəfərim mübarəkdir ey vətən. Haq deyənlər haq yolunda azdılar, tarix boyu sənə quyu qazdılar, oğulların şanlı tarix yazdılar. Bu zəfərim mübarəkdir ey.
Döverim mübarektir ey vatan. Şuşa Azerbaycan'ın gözüdür. Her bir Azerbaycanlı için bu iftihar bir noktasıdır. Şuşa bizim medeniyetimizin, tarihimizin ramzidir.